Sosial şəbəkələrdə paylaşılan Yevlax rayonunun İrəvanlı qəsəbə məktəbinin müdirinin səs yazısı ciddi müzakirələrə səbəb olub. Səs yazısında bildirilir ki, Yevlax rayon icra başçısı Anar Tağıyev seçkilərlə bağlı məktəb müdirləri ilə iclas keçirib. O iclas əsnasında sərt təlimatlar verib. Bütün məktəb müdirlərinə, müəllim və onların ailə üzvlərini seçkilərə cəlb etməyə tapşırıb. Səbinə salam. İclasda iştirak elədim, bütün direktorlar oradaydı. Başçı çox sərt çıxış elədi və ciddi tapşırıq verdi. Rayonun rəhbəri mənəm deyir, kollektiv rəhbərləri də sizsiz. Zavuşlarınız var, işçiləriniz var. Mənim deyir, 3000 müəllim ordum var Yevlaxda. Ona görə də hamı səfərbər olmalıdır. Hamı seçkilərdə fəal iştirak eləməlidir. Özüm deyir, yoxlayacam. Nə var ki orada deyir, onu bilməyə nə var. Mənim bunu yoxlama yollarım var. İndi mən icazə aldım, həkimə gedim, qayıdım, məşğul olacam bu işlə. Sənin üzərinə nə düşür? İstəyirsən mənim səsimi WhatsApp-a at, istəyirsən özün tapşırıq ver müəllimlərə, hamı bir-bir ailə üzvlərini sənə bildirsin. Məsəl üçün, Leyla müəllimədir, yoldaşıdır, uşağı az yaşlıdır, düzdür. İndi qaynata qaynanası. Sonra ikinci formada isə uşaqlarımızdan bəhs edir. Burada deyir ki, fəalın, yəni şagirdin, atasın, anasın, babasın, nənəsin deyir təşkil edin. Sonra müavinlər məni çağırdı yuxarı, Vaqif müəllim maşınlar təşkil edir. Mən həmin günü Vaqif müəllim, Xasay müəllim, mən qəsəbədən də adamları təşkil eləyəcəyik. Mən direktoram, deyir, sayılırsınız, seçilirsiniz, direktorlar rəhbərlərdir. Gedin, deyir, təşkil eləyin cəmaatı seçkiyə. Hamı bir nəfər kimi seçkidə iştirak eləyir. Bir müəlliminiz, bir işçiniz ola bilsə ki, iştirak eləməsə, daha özünüzdən küsün. Mən deyir, demirəm kimi seçin. Yox, bu heç bizə, deyir, yuxarıdan tapşırıq verilməyib. Namizədlərimiz var. Kimin ürəyi, kim istəyir, kabinaya girsin, orada səsin versin. Amma sizin vəzifəniz müəllimli direktorı ondan ibarətdir ki, cəmaatı, müəllimlərimizi, valideynlərimizi səfərbər eləyək seçkiyə. Bir-bir 1150 uşağı olan məktəblər, 1200 uşağı olan məktəblər, bir-bir təsəvvür eləyək, indi hamı nədir bizdə 55 uşaqdır. Lamiyyə də deyəcəm, bu dəqiqə bu səsimi lamiyyəyə də atacam. Sən WhatsApp-a qoy, müəllimlər eşitsin. Hamı təcili sənə danlıları versin. Bacının özü də deyir ki, mən fikir, mən deyir, yəni DTX-nın işçisidir də, özü biləcək kim necə iştirak edir. Bizdə hasantdır, yəni üzərimizə nədir ki, 55 uşaq düşür, 20 müəllimin şafanı bərdə yazacaq, qızları Mingəçevir yazacaq. Hə. Amma uşaqlarımızı, sinif rəhbərlərinə deyil, kimin sinifində neçə uşaq var. İndi valideynləri o Türkiyədə zadda olan, indi aynı üçü qaydacaq məktəbə ancaq iclas eləyib bu işlə məşğul olacaq. Baş verənlərlə bağlı seçkilərin monitoringi və demokratiyanın tədrisi mərkəzinin rəhbəri Anar Məmmədli ilə əlaqə saxladıq və bu hadisəni seçkilərə müdaxilə adlandırdı. Əlbəttə pozuntudur. Yəni, yer icra hakimiyyəti seçki prosesinə qarışa bilməz. Vətəndaşların seçkiyə gedib-getməməsi yerli icra hakimiyyətinin səlahiyyətli olan məsələ deyil. Hər kəs istədiyi şəkildə seçki günü öz hərəkətini tənzimləyə bilər, iradəsinə uyğun qərar verə bilər, öz fikrinə uyğun. Bu icra başçısının və yaxud da ki, məktəb direktorunun, müəllimin, ümumiyyətlə, heç kim, heç kəsin iradəsinə qarışa bilməz. O qanun pozuntusudur. Xüsusilə də yerli icra hakimiyyəti başçısı üçün şikayət, çünki bu vəzifə səlahiyyətlərindən sui-istifadə etmək. Fakt varsa, bu faktı da Mərkəzi Seçki Komissiyası tutalım ki, araşdırıb hüquq mühafizə orqanlarına verə bilər. Amma bunun üçün siyasi iradə olmalıdır. Bu seçki komissiyalarının siyasi iradəsi yoxdur, axı bunlar hamısı asılıdırlar, çalışmırlar və belə hallara göz yumurlar. Məsələ ilə bağlı Mərkəzi Seçki Komissiyasının mətbuat xidmətinin katibi Şahin Əsədli ilə əlaqə saxlamağa çalışsaq da cəhdimiz boşa çıxdı. Thank you.